İlahiyyatçı Yaşar Qurbanovun təqdimatında Cümənin Bərəkəti başladı. Rəbbimizə şükürlər olsun, uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, onun əhl-i beyti, əshablar üzərinə olsun. Bu gözəl cümə gündə Rəbbimiz dualarımızı qəbul eləsin. Kimin nə istəyirsə varsa istəyirin arzusuna çatdırsın. Çünki cümə günü möhtəşəm bir gündür. Duaların qəbul olduğu bir gündür. Cümə günün son saatları Ramazandakı Qədir gecəsi kimidir. Hər həftə, yəni son saatlar, yəni günəş batmağa az qalmış, 1 saat, 2 saat əsr namazından sonra nə dualar başlayır. Yəni ona görə dualar edək, uca Rəbbimiz dünyasını dəyişən valideynlərimizi məkan cənnət eləsin. Uca Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əminamanlığımız, müstəqimiz daim olsun. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Uca Allah ordumuza güc qüvvət versin. Şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Uca Rəbbimiz, rəhbərimiz İlham Əliyev cənablarını qorusun. İşlərini müvəffəq eləsin. Uzun ömürlər bəxş eləsin. Baxın, gözəl bir fayda ilə başlayaq. Belə deyərdi salihlər. Afdalun nəsi fi yevmil cümə. Cümə günü ən üstün, fəzilətli insan kimdir? Peyğəmbərimizə çoxlu salavat deyən. Nə gözəl. Çünki cümə günü çoxlu salavat deyənin duaları da nədir? Qəbuldur. Yəni cümə günün son saatlarına qədər Peyğəmbərimizə, onun əhl-i beytinə salavatı artırırıq və dualar edirik. Ona görə də cümə günü çox gözəl gündür. Rəbbimiz bu gözəl gündə bütün istəklərimizi qəbul eləsin. Biz gözəl faydaları toxunmuşduq. Allahın gözəl adları, o adlarla dua eləmək, o adlarla Allaha təvəssül. Ən gözəl nədir? Allaha təvəssül, duaların qəbul olunması. Uca Allahın gözəl adları ilə Allaha təvəssül, Allaha yaxınlaşmaq. Biz əvvəl amma nə demişdi? Hər verilişimizə gözəl addan danışanda o adları əzbərləyək. Nə gözəldir. Adın mənasını bilirsən və adı əzbərləyirsən və o addan istifadə edirsən duada. Biz nə öyrənmişdik? Allahummə, ey Allahım, ey İlahım. Sonra ey Rəbbim, sonra ya Rəhman, ya Rəhim, sonra ya Hayy, ya Qayyum. Düşünün, artıq 5-6 ad öyrənmişik. Bu gündə bir ad əlavə olunacaq. Əl-Xaliq, Əl-Xallaq. Bu Qur'an-ı Kerimdə bir neçə yerdə bu ad gəlir. Əl-Xaliq, yəni yaradan. Altıra buyurur. Huvallahu'l-Xaliq, odur deyir yaradan. Əl-Bəri, yoxdan var edən. Əl-Musavvir, yəni surət verən. Həşr surəsi 24-cü ayə. Allahu xaliqu kulli şey. Allah hər şeyi yaratmışdır. O hər şeyə qadirdir. Zümer surəsi 62-ci ayə. Həmçinin gəlir Əl-Xallaq. Yəni buna deyilir ki, mübaləğə. Yəni daha çox yaradan, üstün. İnna rabbaka huvəl-xallaqul alim. Sənin Rəbbindir Əl-Xallaq. Yəni mübaləğə yaradan, üstün, çox yaradan, hər şeyi biləndir. Bu da Quran-ı Kərimdə Hicr surəsində gəlir. Ona görə də xalq, Allahın yaradma sifəti iki şeyə qəsd olunur. İcadu şey, yəni bir şey yaradır və onu, yəni elə bir şey yəni, yaratması ki, misli bənzərə bərabər olmayan bir şey, yoxdan var edən deməkdir. Düşünün, nə deməkdir o? Ona görə, əvvələm yarav ənnə xalaqlə ləhum. Altı buyur ki, məyər onlar görmürlər ki, biz onlar üçün yaratdıq, hər bir şey yaratdıq, deyir. Həmçün buyurur, İnnə kulle şeyin xalaqnə bi qədər. Allah hər şeyi öz qədərində yaradıb. Həmçinin Qəmər surəsində. Əllədi xalaqə fəsəvvə. Yaradan doğru yol göstərən odur. Yaradan hidayət verən odur. Baxın, bu da Allah nədir? Ən əzəmətli adlarından birisidir. Yəni, yaradmaq deyiləndə bu qəsd olunur. Ona görə insan dua edir ki, əlbəttə deməlidir. Ya xaliq, ya xallaq. Yəni, hər bir şey yaradan sənsən, yoxdan var edən sənsən, yəni misli, bənzəri olmayan varlıqlar yaradan sənsən, ey Rəbbim, mən də sənin qulunam, acizəm, sənə möhtacam, istəklərimi mənə ver. Ona görə dualar gözəldir Allahın belə əzəmətli adları ilə dua edirsən. Həmçinin nə deməkdir? Əl-Xaliq, xaliq, yəni ət-təqdir, yəni yaradan və təqdir edən deməkdir. Bu da ayədə buyurur. Yəni, bir şey yaradıb, fətəbərəkəllahu əhsənül xaliqin. Həqiqətən deyil, ən gözəl yaradan, yəni ən gözəl hər bir şey təqdir edən uca Allah pakdır. Ucalar ucasıdır. Müminin surəsi 14-cü ayə. Yəni, bu da Allahın, yəni bu adının mənası bu deməkdir. Ona görə də Allah təala nədir? Bu yaratma sifətində onun bənzəri, bərabəri yoxdur. Həl min xaliqin, qeyrullah, Allahdan başqa yaradan mı var? Fatir surəsi
6'a buyurur 3. ayədə. Həvə xəlqullah 6'a buyurur. Bax, budur Allahın yaratdıqları dağlar, göylər, dənizlər. Fəruni, məzə xələqəllədinə min duni. Göstərin, deyil. Görüm, Allahdan başqa yaradan varmı? Yəni, siz Allahdan başqa istəyiş etdikləriniz yarada bilərlərmi? Allah da Quran-ı Kerimdə Loğman surəsi 11. ayədə buyurur. Yəni, bütün məxluqat acizdir Allahın qüdrəti önündə. Düşün, bütün insanlar, deyil, altta buyurur Quran-ı Kerimdə, bir yerə toplansalar belə bir milçək yarada bilməzlərdir. Hansı ki, milçək ən zəif bir Allahın yaratdığıdır, düşünün. Ya yuhannas, ey insanlar, duru ibə məthəlun. Sizlər üçün bir misal çəkildi. Fəstəmi ulə, onu deyir, dinləyin. İnnəl-ləzinə tədunə min dunilə. Sizin Allahdan başqa istədikləriniz, lən yaxlıqı zübəbən. Onlar bir milçək yarada bilməzlər. Hətta toplansalar bir yerə. Hətta milçək onlardan bir şey götürsə, onu geri qaytara bilməzlər. Çünki istəyən də, istənilən də zəifdir. Mə qadarullah haqqa qadri, Allaha layiqincə qiymətləndirmədilər. Çünki o, ləqaviyyun, güclüdür, izzətlidir. Həc surəsi 73-74. Ayə. Yəni, Allah təala həmçinin bütün bu kainatı əbəs yerə, boş yerə yaratmayıb və ya oyun oyuncaq üçün yaratmayıb. Və mə xaləqnə səmə vəl ardə və mə bəynəhumə ləibin. Yerləri, göyləri, içərisində olanları boş bir şey üçün yaratmadıq, deyir. Yəni, oyuncaq bərbəzək üçün yaratmadıq, deyir Allah-u Quran kəmdə. Həmçinin, əfə həsibdə ənnəmə xələqnəkmə əbəfə, siz elə düşünürsünüz ki, yəni, əbəs yerə yaradılmışsınız və ənnəkum iləyinə lə turcaun, siz bizə qaytarılmayacaqsınız. Fətəalə Allahul məlükül haqq, məlik, haqq olan Allah hər şeydən ucaqdır. Lə iləh illəhu, ondan başqa ibadlı haqq məbud yoxdur. Rabbul arşil kerim, səxavətli ərşin Rəbbi odur. Altı buyurur, Muminun surəsi 115-116 ayədə. Onu gördü, nədir? Allahu ləzi xələqə səbə səməvət. O Allah ki, 7 səma yarattı. Həmçə ona bənzər 7 yer yarattı. Yətənəzzəlül əmr, əmirlər ondan enər. Bilin ki, Allah hər şeyə qadirdir. O, elmi ilə hər şeyi əhatə etmişdir. Taraq surəsi 12. ayə. Yəni, onu gördü, nədir? Bu, Allahın ən əzəmətli adlarından birisidir. Bu adlan insan Allaha təvəssül edər. Allah yalvarar. Ya xaliq, ya xəlləq. Və mən xələqdül cinnə vəl insə illə liyabudun. Mən bütün cinləri və insanları mənə ibadət etmək üçün yaratdım, buyurur. Azariyyət surəsi 56. ayə. Ona görə, yəni, görürsən ki, insanlar deyir, bu məsələdə yəni, yolun azan olur, doğru başa düşmür. Hansı ki, bizi yaradan Allah, onun heç bir şeydə şəriki yoxdur. Yaratmaqda tək, göyləri, yerləri yaradıb, dağları yaradıb, ağacları yaradıb, digər məxluqatları yaradıb. Deməli, ibadət edilməyə layiq olan da əlbəttə ki, odur. O əzəmətlidir. Elhamdülillahi-llazi xaləqəs-səmavati vəl-ard. Həmd olsun Allaha ki, öz-özünü tərif edir, göyləri, yerləri yaratdı və cəaləz-zulümət və nur, zülməti nuru yaratdı. Amma deyil, inkar edənlər necə də Allahdan uzaqlaşırlar. Yəni, bütün bunları yaradan kim? Uca Allah atala, mən Rəbb olduğumu bilirlər, amma yenə də məndən deyir, uzaqlaşırlar. Baxın, altı Quran-ı Kerimdə hətta onu inkar edən, Peyğəmbərimizi inkar edən Məkkə müşrikləri belə, onlar Allahın yaradan olduğunu bilirdilər, amma Allaha şərik qoşurdular. Altı buyurur Quran-ı Kerimdə, وَلَا اِنْسَ أَلْتَهُمْ Onlardan soruşsan, göyləri, yerləri kim yaradıb? Baxın, həmçinin deyir, günəşi, ayı, rahm edən kimdir? Deyərlər, Allah yaradıb. O zaman niyə uzaq düşürsünüz? Onlardan soruşsan, göyləri, yerləri kim yaradıb? Allah yaradıb, deyərlər. Altı Quran-ı Kerimdə buyurur, yəni bu barədə Ənkəbut surəsi 61. ayə. Baxın, deyir ki, Allahu ləzi xaləqəkum, sizi yaradan O, sonra sizə ruzu verən O, sonra sizi öldürən O, sonra yenidən dirildən O. Bu işlərdə Allahın şəriki varmıdır? Əlbəttə ki, yoxdur. Təkdir O, Rabbul Aləmin, hər şeyə qadir olan. Subhanə, O pakdır, deyir. Ona qoşulan şəriklərdən uzaqdır, deyir. Çünki Məkkə müşriklərinin altara müraciət edir. Sizin Allahdan başqa istədikləriniz, istəyiş etdikləriniz yarada bilməz, ruzu verə bilməz, öldürə bilməz, dirildə bilməz. Bütün bunların sahibi kim? Uca Allah Taala. Qul limənin ardı və mən fihə. De ki, göylər, yerlər və içərisində olan kimindir?
bilirsinizsə, Allahındır deyərlər. O zaman düşünmürsünüzmü? De ki, Rabbu səmavati səb, yedi səmanı Rəbbi kim? Ərşin Rəbbi kim? Deyərlər Allah. De ki, Allahdan qorxmursunuzmu? De ki, qul mən biyədihi mələkutu küllü şey. De ki, hər bir şeyin açarı, idarəçi kimin əlindədir? O deyir, qoruyar, qorumağa ehtiyacı yoxdur. Əgər bilirsinizsə deyin, Allahdır deyərlər. Altı buyurur Quran-ı Kerimdə, Müminin surəsi 84-89-cu ayədir. Əzəmətli bir ayələr. Deməli, Allahın bu əzəmətli adı ilə insan Allaha təvəssül etməlidir. Allahdan yalvarmalı. Allahu xeyrun əmmə yüşrikun. Allah xeyirlidir, yoxsa sizin Allaha şərik qoşduqlarınız. Əmmən xaləqə səməvat. Göyləri, yerləri yaradan və səmadan deyir, sizin üçün yağış indirən, ondan müxtəlif bitkilər cücərdən. Əgər bunu Allah etməsəydi, heç kimsə bunu, bu bitkilər, ağacları sizin üçün bitirə bilməzdi. Allahla bərabər ilah mı vardır, deyir. Baxın, altıncı cəhə neyiniyir? Misallar çəkir Quran-ı Kerimdə. Deyir ki, Məkkə müşriklərinə, deyir, sizin Allahdan başqa şərik qoşulularınız özləri bir şey yarada bilməzlər. Onlar özləri yaradılıblar. Həmçin deyir, onlar deyir, sizə yardım da edə bilməzlər, deyir. Ona görə də bu, Allahın ən əzəmətli adlarından birisi, deyir. Xaliq, xallaq. Deyir ki, ya xaliq, ya xallaq. Mübaləğə deyirlər buna. Yəni, yaradan sən. Yəni, misli, bənzərsiz yaradan sən. Kainatı yaradan sən. Göyləri, yerləri yaradan sən. Ey Rəbbim, ya xaliq, ya xallaq. Mən də sənin yaratdığın qulların içərisində bir sənin aciz, zəif məxluquna. Mənə yardım eylə. Səndən başqa gedəcəyim qapım yox. Allah-u Teala bu adnan dua edənin duasını qəbul edər. Çünki insan acizliyini eləyir, etiraf edir. Baxın, nə deyir? İnnəl lədinə tədunə min dun illə. Allahdan başqa istədikləriniz ibadun əmtəlikum. Onlara sizin kim bir Allahın qullarıdır. Fədunəhum, dua edin. Sizin çağırışlarınıza cavab verə bilməzlər. Əraf surəsi 194-cü ayə. Yəni, bu, ya xaliq, ya xallaq. Allah-u Teala'nın ən əzəmətli adlarından birisidir. Yəni, bu adla insan çoxlu dua edər, sıxıntıların aradan qalxmasını istəyər. Yəni, yalvarırsan, ya xaliq, ya xallaq. Yəni, ona görə Allahın adlarını yəni, mücərrəd olaraq belə sırf əzbərləmək deyil. Allahın adları ilə Allaha təvəssül. Çünki Allah da buyurur ki, Allahın gözəl adları var, o adlarla Allaha dua edin. Yəni, o adlarla Allahdan istəyin. Yəni, bugün nəyi əlavə edirik duamıza? Allahümme, ey ilahım, ey Rəbbim, ya Rəhman, ya Rəhim, ya Həy, ya Qayyum və həmçinin ya Xaliq, ya Xallaq. Ona görə nə qədər insan Allahın adları bilsə və yaxud da ki, şərt deyil Allahın adlarını artırıcı çəkmək. Yox, dua edərkən birdən Allahın bu adı yadına gəldi. Ya Həy, ya Qayyum, ey daimidir olan, Qayyum kainat deyilərdən rəhmətlə sənə yalvarıram. Birdən adına ağlına gəldi, ya Rəhman, ya Rəhim, rəhm eylə mənə. Ya Xaliq, ya Xallaq, ey əzəmətli, misli bənzəri olmayan məxluqatlar yaradan. Onlara surət verən sənsən. Yəni, hər dəfə dua edərkən Allahın bir adı ilə ona müraciət et. Nə zaman? Duadan əvvəl. Baxın, dua demişkən, deyil ki, gecənin bir hissəsində, yəni gecənin son üçdə bir hissəsində, qalx, Rəbbinə dua et. Bəlkə sənə də Rəbbimiz deyir, Musa Peyğəmbərə dediyini deyər. Musa Peyğəmbər bütün istəklərini bir anda istəmişdi. Nə cavab gəldi? Qad uti təsuləkə. Bütün istəklərin sənə verildi. Yəni, gecələrdə deyir, bərəkət var. Gecənin üçdə bir hissəsində istə istəklərini Allahdan. Baxın, gözəl bir fayda. Deyik, aqdarukum. Yəni, insanın başına gələn bəzi hadisələr insanın deyir, dillərindən götürürlər. Yəni, nə deməkdir? Bəzən də deyir ki, Allah-u Teala-ya dua edirsən bir müvəffəq olmaq üçün, Allah səni müvəffəq edər. Əgər dua edirsən rahatlaşdırmaq üçün, Allah sənin üçün rahatlaşdırar. Çünki bütün işlər Allahın əlindədir. Əgər Allah-u Teala sənə dua etməyi ilham edibsə, bil ki, Allah-u Teala sənə verəcək. Yəni, ona görə deyir ki, bir şey istəyəndə gözəl düşün. Bəzən deyir, bizim deyir, başımıza gələn hadisələr dillərimizdən götürülənir. Yəni, yaxşı düşünürsən, yaxşı şey də istəyirsən, Allah onu sənə verir. Yox, pis düşünürsən, olmayacaq, başıma gələn bu hadisədən xilas ola bilməyəcəm, dilindən o götürülər, deyir. O zaman müvəffəq ola bilməzsən. Yəni, təfəəlül xeyr, hər zaman gözəl düşün, onun qarşılığını deyir, tə
tapasan deyir. Əgər Allah Teala sənə dua etməyi ilham edibsə, yönləndiribsə, deməli bütün istəklərini Allah Teala sənə verəcək. Nə gözəl bir nədir? Fayda. Baxın, həmçinin Quran-Kərimdə gözəl bir dua. Rabbena la tuzigh qulubana ba'da id hadaytana. Ey Rəbbimiz, bizlərə hidayət verdikdən sonra qəlblərimizi əyriliyə salma. Baxın, bu bilirsiniz kimin dualarıdır? Bu duanı edənlər, yəni elmsiz biri deyil və hətta adi insanların duası deyil. Elmdə bilikli olanların duasıdır. Altı Quran-ı Kərimdə onları tərifləyir. Rasixuna fil ilm. Yəni elmdə möhkəm olanlar, sabit olanlar. Deyir ki, baxın, onlar belə hər zaman deyir, dua edərdilər deyir. Sabit olmaq üçün. Çünki qəlblər Allahın əlindədir. Yəni insan heç zaman biliyinə görə güvənməz. Əksinə, hər zaman Allah Taladan sabitliyi diləyər. Ona görə də Rəbbimiz hər şeyə qadirdir. Baxın, gözəl bir fayda. Deyir ki, günün əvvəlində Musanın anası qorxdu. Yəni, evladını öldürər deyə Firon. Günün sonunda Fironun sarayında artıq neynədi? Sarayında oldu deyir. O zaman da onların himayəsinə verdi və ona süd anası axtardılar. Nə deməkdir bu? İn kən Allah məhk. Əgər Allah səninlə bərabərdirsə, hər bir şey sənindədir. Yəni, Allah hər şeyi insana ummadığı yerdən verər. Yetər ki, sən nədir? Rəbbinə, qəlbini ona bağlar, ondan istəyir. Baxın, gözəl bir fayda. Deyir ki, insanı cənnətə daxil edən ən gözəl, ən rahat əməllərdən birisi. Bəzən insanlar bu əməllərə diqqət yetirmir. Nədir o? İnsanlar sənin əlindən zərər görməsin. Yəni, insanlara xeyir verməsən belə şər. Şər səndən onlara toxunmasın. Peyğəmbərimiz buyurur bu barədə. Baxın, soruşurlar ki, bir qadın var, az müstəhəb orucu tutur, az sədəqə verir, amma heç kimsəyə əziyyət vermir. Dedi ki, o cənnət əhlidir. Yəni, nə deməkdir cənnətə insanı daxil edən ən rahat əməllərdən birisi, heç kimsəyə əziyyət vermirsən, heç kimsəyə sənin şərrin toxunmur, əksinə xeyrin toxunar. Xeyrin toxunmasa belə, şərrindir toxunmasın. Həmçindir, gözəldir, dua edərkən belə deyilər ki, Allahım ərini, əcaib, ey Rəbbim, mənim dualarımın qəbul olunmasında sən öz əzəmətli gücünü, qüdrətini göstər, lütfünü göstər, rəhmətini göstər, ehtiyaclarımın aradan qalxmasında, səxavətini göstər, qüdrətini göstər. Ey Rəbbim, mənim üçün elə bir qapı aç ki, hər zaman sənə qarşı gözəl ümidli olum. Mənə ruzi qapılarını aç, müvəffəqiyyət qapılarını aç, dualarımı qəbul elə, ruzumu genişləndir. Çünki qüdrət sahibi sənsən. Yəni, bu Allahdan istəməyin gözəl bir forması. Baxın, öz dilimizdə, amma nədir? Gözəl bir formadır. Baxın, həqiqətən də möminin həyatı o qədər gözəldir ki, buyurur Peyğəmbərimiz, bir mömin qəbrə qoyulduğunda, görəndə ki, onun qəbri o qədər genişləndi, o qədər genişləndi cənnət bağçası, deyəcək ki, icazə verin, ailəmi müjdəliyim. Ona deyiləcək ki, sən hələ dincəl, rahat ol, hər bir şeyin nəyi var? Vaxtı var. Buna deyirlər ki, qəbrin bir mömin üçün cənnət bağçası olması. Yəni, möminin həyatı baxın, nə gözəldir. Deyir ki, bax, gözəl bir fayda. Əgər Allah Teala səni bir pis işdən, bəyənmədiyin bir sıxıntıdan xilas edibsə, demə ki, namazıma görə və ya süt namazını qıldığıma görədir və ya gecə namazında dua etdiyimə görədir, sədəqəmə görədir və yaxud da ki, səhər axşam zikirlərini etdiyimə görədir. Deyir ki, Allah rəhmətinlə məni xilas edir. Çünki, yəni hər bir şeydə Allahın rəhməti olmasa, insan nədir? Rahatı tapa bilməz. Baxın, nədir? Fələn məcə əmrunə, nə zaman ki əmrimiz gəldi, məcə ilə salihə. Salihi, Peyğəmbər və iman gətirəli rəhmətimizlə xilas etdi. Baxın, Allah rəhmətinlə hər şey. Demə, bacarıma görə, namazıma görə, de ki, Allahın rəhmətidir ki, məni bəyənmədiyim işlərdən uzaq elədi. Rəbbimizə həmd olsun, nə gözəldir insanın qəlbini ucalar ucası, xaliq, əl-xəlləq olan uca Allaha bağlaması. Allahım qəlblərimizi sabit edin. Rəbbimizə şükürlər olsun, bu gözəl cümə günündə Rəbbimiz dualarımızı qəbul eləsin. Cümənin son saatları, yəni günəş batma az qalmış, hər zaman dualarımızı artıraq bu cümə günündə özümüz üçün, bu gözəl vətənimiz üçün, xalqımız üçün. Uca Rəbbimiz bu gözəl vətənimizi, xalqımızı qorusun. Şəhidlərimizə çox-çox hər zaman dua etmək bizim borcumuzdur. Uca Allah şəhidlərimizə qəni-qəni rəhmət eyləsin. Uca Allah bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun.
Baxın, gözəl bir faydadır. Quranın gözəlliyindən nədir? Deyək ki, sən heç zaman Quran-ı Kərimin kəlmələrini dəyişə bilməzsən. Amma Quran-ı Kərim sənin həyatını dəyişir. Yəni, Qurana bağlı ol. Çoxlu Quran oxu. Nə gözəl bir nədir bir fayda. Bu innəl insan li rabbi ilə qanud. İnsan deyir, Rəbbinə qarşı nankordur. Həqiqətən də nə qədər Rəbbimizə nemətlər verir, bəzən insan nemətlərə şükür etmir. Nə deməkdir o, ləkənud nankör? Çünki o deyir, müsibətləri sayır, amma Allahın nemətlərini saymır. Həqiqətən də bəzən insana başına bir müsibət gəlir, dərhal xatırlayır, hamısını xatırlayır. Amma həyatına nə qədər nemətlər olub, gözəlliklər olub, sevinclər olub, onları görsən yadına düşmür. Həqiqətən də nədir? İnsan belədir. Yəni, hamımızda var bu. Allah hamımızı islah eləsin. Ona görə də, bax, gözəl bir şey, ətrafında nə baş verirsə Allahın bir qədəri iləndir. Yəni, bir şey istəyirsənsə, arzunda çatmaq üçün bir şeylərin varsa, o da Allahın xəzinəsindədir. Bir şeydən qorxursansa, o da Allahın əlindədir. Yəni, hər bir şey Allahın əmri ilə baş verir. Əgər bir şey Allah istəyibsə, mütləq sənə gələcək. Səni bir şey düşündürsün. Allaha bağlı olan bir qəlb. Ona görə rəhman olan Allah nədir? Hər şeyə qadirdir. İnsan qəlbini Allaha bağlasa, əlbəttə ki, Allah hər şeyə qadirdir. Baxın, deyək ki, nə demişdi Allah təala? Ya nər, ey atəş, İbrahim üçün həm soyuq ol, həm salamat ol. Baxın, Allah təala heç bir şey əmr etmədi ki, atəşi söndürsün deyə. Günəşə, yəni küləyə əmr etmədi, yağış da yağdıra bilərdi. Birbaşa atəşin özünə əmr etdi. Yəni, Allah təala da sənə sevinç qapısını açanda və ya kədərini aradan qaldıranda və ya xəstəyini aradan qaldıranda birbaşa ona əmr edər ki, olsun deyə. Ona görə sənin qorxun, fağırlığın, xəstəliyin, hər bir şey, əgər Allah təala onu dəyişəcəksə, əmr edər, dərhal dəyişər. Çünki Allah üçün heç bir şey çətin bir şey yoxdur. Ona görə nədir? Allahın istəyi baş verər. Qəlbini ucalar ucası olan Allaha bağla. Yəni, Rəbbimiz hər bir şeyə nədir? Qadirdir. Yəni, Allahdan istə, ümid bəslə, görəcəksən Allah təala sənə nə qədər xeyir qapılar açır. Deyir ki, bugün çox gözəl bir ibarət, bir ifadə oxudum deyir. Baxın, nə deyir? İnna izə şə əmran kəm. Allah bir şey istəsə, o mütləq olacaq. Hətta hər kəs, bütün kainat ona qarşı olsa belə. Hətta səbəblər olmasa belə. Hər bir şey onun qarşısında olsa belə. Allah bir şey istəyərsə, Allahın istəyinə heç bir şey mane ola bilər. Sən yetər ki, qəlbini ucalar ucası olan Allaha bağla. Ona görə də Rəbbin hər şeyə qadirdir. Baxın, gözəl bir fayda. Fəulqiyə səhərat səcidin. Seyirbazlar dərhal səcdəyə qapandılar. Qalu əmənnə bi Rabbil aləmin. Dedilər ki, aləmlərə Rəbbinə iman gətirdi. Musa əleyhissalamla seyirbazlar arasında olan hadisə. Yəni, nə qədər günahların çox olsa da, heç zaman düşünmə ki, Allah səni bağışlamaz. Hər zaman bir fürsət vardır. Baxın, seyirbazlar Peyğəmbərlə, Musa əleyhissalamla mübahisə üçün gəlmişdilər, onu susturmaq üçün gəlmişdilər. Sonra orada səcdəyə qapandılar, dedilər ki, biz heç zaman Rəbbimizin yolundan dönməri. Yəni, Allahım, ey qəlbləri döndən Rəbbim, qəlbimizi dində sabit eylə. Yəni, günahlar nə qədər çox olsa da, heç zaman nədir? Ümidini üzməz. Hər zaman bir xeyir qapısı vardır. Və buna ən böyük dəlil nədir? Musa əleyhissalam və o seyirbazlarla baş verən deyir hadisə. Yəni, orada böyük bir nədir ibrətlər var. Baxın, gözəl bir fayda buyur sahillərdən birisi. Deyir ki, hər zaman öz nəfsinə belə xitab elə. Ey nəfsim, əgər mən vəfat etsəm, kim mənim yerimə namaz qılacaq? Kim mənim yerimə oruç tutacaq? Kim mənim yerimə tövbə edəcək? Heç kimsə. Yəni, bunları həyatdasansa, deməli, yerinə yetirməyə çalış. Baxın, gözəl bir fayda Həsənə başı buyurur. Əstəğfurullah zikrindən deyir, bezməyindir, yorulmayındir. Yol gedərkən, evinizdə, süfrənizdə, bazarınızda çoxlu əstəğfurullah deyin. Çünki bilmirsiniz, Allah təaladan deyir, rəhmət insana nə zaman enəcək? Baxın, deyir ki, İbn Abbasdan gözəl bir söz var. Peyğəmbərimizin o təfsir alimi. Deyir ki, Allah bir quluna ən çox nə zaman rəhimli olar? O zaman ki, deyir, o qəbrə qoyulacaq və onun yaxınları, ailəsi, dostu, tanışı onu tərk edib gedəndən sonra. O zaman Allahdan başqa deyir, daha rəhimli kim ola bilər ki?
Heç kimsə ola bilməz. Aha, gözəl bir fayda Peyğəmbərimiz nə deyir? Tuba, tuba cənnətdə bir köşk. Yəni, cənnət deyək. Tuba, cənnət olsun kimə? O kəs ki, məni gördü, mənə iman gətirdi. Sonra cənnət olsun o kəsə, o kəsə, o kəsə ki, üç dəfə təkrar etdi Peyğəmbərimiz. Limən əmənəbi və ləm yaravni. O kəs ki, məni görməyib, amma mənə iman gətirib. Yəni, əgər sən Peyğəmbərimizi sevənlərdənsənsə, iman gətirənlərdənsə, Peyğəmbərimizin bu duasına nail olmuşsan. Ona görə nədir? Sevin. Baxın, gözəl bir fayda deyərdilər ki, alimlər, Allah təala bütün təbabəti, sağlamlığı yarım ayədə cəm edib. Nədir? Kulu, yeyin, vaşrabu, için, amma israf etməyin. Qədərində yiyin. Nə gözəl bir ayə. Yəni, mədədə yeməyi də yer saxla, yeməyi də ye, su da və hava üçün də yer saxla. Bu deyir, bütün tibbin nə idi? Əsası da deyərdilər alimlər. Nə gözəl bir, nədir fayda? Baxın, deyir ki, İnnə ilə Rabbikə rücə. Sənin qayıdacağın haradır? Uca Rəbbin. O zaman Rəbbinə dön. Nə qədər yaxşı əməllər et. Və bir şey bil ki, lə yuğadır sağirətən və lə kəbirətən. O gün əməl dəftərində istər böyük, istər balaca olsun. Heç bir əməl gizli qalmaz. Bugün səndən zərrə qədər əməl olsa qəbul edilir. Amma sabah, yəni bu dünyada köçəndən sonra, yəni dağlar boyda belə versən, səndən qəbul edilməyəcək. Yəni, ona görə nədir? Bu dünyadakən yaxşı əməlləri artır. Çünki qayıdış yeri haradır? Ucaqlarda. Baxın, gözəl bir fayda. Deyir ki, məscidə getirmək tərk etsən, onsuz da başqası gedəcək. Quran-ı kərimi unutsan, başqası əzbərləyəcək. Rəbbindən uzaqlaşsan, başqası yaxınlaşacaq. Və o zaman bil ki, yenə də zərər çəkən sənsən. Vallahi ghani, Allah zəngindir. Sizlər isə Allaha möhtaçsınız. Əgər üz döndərsəniz, başqa qövmlər Allah yaradar. Yəni, insan yenə neyin yər? Ancaq özünə zərər verə bilər. Yəni, yaxşı əməllərini deyir, artır. Nə qədər ki, insan nədir? Bu dünyadadır. Və deyir ki, ən gözəl qalibiyyət nə deməkdir? Baxın, yəni, bu dünyada müvəffəq nə deməkdir? Bəzən də insan düşünür, ancaq yəni, nədir ki, pul, para, dünya və s. və s. və s. Xeyr, bütün bunlar dünya nemətləridir. Amma nədir? Davamlı olmur. Davamlı deyil. Əsil deyil. Nəcat nə deməkdir? Allah təala vəsf eləyir. Nə deyir? Yə əyyətən nəfsəl mutmainə. Ey rahat nəfs. Rəbbinə qayıt. Razı olaraq. O da səndən razıdır. Bu ayədi cəm etdi. Yəni, nə zaman deyiləcək bir insana bu dünyadan köçərkən deyir, onu deyir, belə səsləyəcəklər. Həmçin deyir ki, istiğfar, birindən düşürmə, əstəğfirullah günahı da məğlub edər. Çünki o bağışlayandır. Əstəğfirullah sıxıntını aradan qaldırar. Əstəğfirullah fağırlığı aradan qaldırar. Sonsuzluğu aradan qaldırar. Çünki Allahın vədidir. Əstəğfirullah zəifliyi aradan qaldırar. Gücünüzə güc qatar, deyə Allah-u Teala. Əstəğfirullah nəcat deməkdir. Çünki hər bir şeydə əstəğfirullah. Yəni, dilindən deyir, bu gözəlliyi deyir, heç zaman deyir, düşürmə. Baxın, deyir ki, وَلَا تَتَّبِي خُطُوَاتِ شَيْطَانِ Şeytanın addımlarına deyir, addımların ardınca getməyin. Baxın, deyir, günah deyir, bir deyir, qapıdır deyir. O qapını açma. O qapını açsan, sonra o günah qapısı rahat olacaq, rahat olacaq, rahat olacaq və sonra nə deyir? Onu deyir, bağlaya bilməyəcəksən. Ancaq kim? Əlbəttə ki, Allaha tövbə edərsən. Baxın, gözəl bir fayda. İdnə edə Rabbəhu nidən xəfiyyə. Səssizcə Rəbbinə yalvardı. Ağzı Quran kəmdə buyurur. Yəni, Peyğəmbərlər belə dua edərdi. Yəni, səsini qaldırmazdı. Amma səssizcə, asla səsdən qəlbən dua edərdi. Ona görə də sən ki, gecənin bir hissəsində qalxmışsan gecə namazına, heç kimsə səni eşidmir. Ancaq səni eşidən kim? Uca Allah-u Teala. Nə demişdi Allah-u Teala Zəkəriyyə? Yə Zəkəriyyə, ey Zəkəriyyə, səni biz Yahya ilə müjdələ deyir. Ona görə nədir? Baxın, Allah təala hər şeyə qadirdir. Səssizcə deyir, Rəbbinə yalvardı. Səssizcə duada, asla səsdən, içdən edilən duada bir möcüzələr vardır. Ona görə də nədir? Bax, bu duanın ən gözəl formalarından birisi. Baxın, həmçin deyir ki, Allah təala Musa və Harunu Fironun yanına göndərəndə. Firon Allahlı iddiasındadır. İnsanlara, yəni oğlan uşaqlarını öldürür. Bununla əvvəl nə dəllatala?
İzheb ente ve ahuke. Sen ve kardeşin deyir, get onun yanına. Ama ne deyir? Allah'a zikretmeyden bir an bile kalma. Neye göre? Musa ile Harun'u gönderir ama dilin Allah'a zikretsin. Çünkü zikirde ne var? Güç var. Sen zikredirsen Allah seninle beraberdir. Allah sana yardım edecek. Ona göre ki dilinden zikri düşürme. Bu en büyük delildir. Allah-u Teala Musa ile Harun'u gönderir Firavun'un yanına. Deyir ki ayelerimi onlara çattır. Gücümden, kudretimden danış. وَلَا تَنِيَ فِي ذِكْرِ Bir an bile zikirden gafil olma. Yani dilinden düşürme. Çünkü neye göre? Daimi dil zikrederse Allah'ın ona diler ki Allah'la beraber olan kul. Onda her zaman Allah'ın neyi var? Yardımı var. Ya ona göre ne diyor? Mümin diyor bak her zaman böyle olmalı. Bakın ne diyor Peygamberimiz? Diyor ki insanlar olacak cennete girecekler. Onların da kalpleri kuşların kalbi kimidir. Ne demeydi? Yani kalpleri çok yumuşaktı. Bir şey eşidir, təsirlenir, gözyaşı dökür. Bakın yüngül bir şeye göre gülümseyer, hayatına devam eder. Yani az bir şeye göre bir olsa insanları affeder, bağışlayar. Ona göre Peygamberimiz o insan ki yumuşaktı, mülayimdi, rahattı, insanlara yakındı, hoş üzlüdü, ona deyip cehennem haram edilmişti. Ne güzel bir ahlak. Çoklarımızın buna ihtiyacı var. İnsanlarla elbette ki muamelede, yani rahat olmak, yumuşak olmak, böyle onda Allah'tan en iyi, bütün hayır kapılarını deyip insana de açar verir. Yani bu her bir insan bunu edebilir. Yani güler yüz olmak insanlara karşı, hoş hasiyetli olmak insanlara karşı. Yani bunu herkes bacarar aslında. Güzel bir ahlakı nedir? Değerdir. Demek ki ey Rabbim, ecib duayı, dualarımı kabul eyle, isteklerimi ver. İsteklerimle, gözümü nurlu eyle. Her şeye kadir olan, ihtiyaçlarımı aradan kaldırmaya kadir olan. Benim isteklerim, yani benim isteklerim senin gücün, kudretin önünde cüzü bir şeydir. Benim isteklerim hiç zaman seni aciz koyabilmez. Ya Halik, ya Halla. Bakın dualar ederken sen mi kalbden böyle dualar edeyim? Yüce Rabbimiz dualarımızı kabul eylesin. Cümenin bu son saatlerinde kimin ne isteği varsa Yüce Allah Teala isteğini arzusuna çattırsın. Dua edeyim, amin diyeyim. Amin diyen diller var olsun. Ya Zelcelal ve İkram, Ya Hay Ya Kayyum, Ya Halik, Ya Hallak, Ya Erhamer Rahimin, Rahimli olan sensen, ey ucu erşin sahibi, zengin olan sensen, biz senin fakir kullarındık, Ya Kavi, sen güçlüsen, azametlisen, bizse zayıfı, acizi, Ya Halik, Ya Hallak, Yaradan sensen, ey bitmez hazinenin sahibi, ibadet edilmeye layık olan sensen, ey yerlerin göylerin nuru, kömek istemeye layık olan sensen, ey tek olan, doğmayıp doğulmayan Rabbimiz, sen benden çok seven ve çok bağışlayansan, ya Samet, sen hiç neye mühtaç değilsen, bütün yarattıkların sana mühtaçdır. Biz de acizliğimizi itiraf ederiz dinleyicilerimize beraber. Ya Aziz, güzlü, izlekli olan yine de sensen, Allah'ım, hemdin tekçe sana mahsus namine senden dileyerek, senden başka ibadetle hak mebud yoktur. Teksen, hiçbir şerkin yoktur. Lütufkar ve sehavetlisen, ey semaların yerin haliki, ey celal, azamet ve keramet sahibi, ey ebedi ve ezel olan, senden isteyelik bu güzel cüme gününde. Ya ezel cehal ve ikram, sana çoklu hem senalar olsun, senin sonsuz salamın, hayır duan olsun, sevgili peygamberimize, onun ehli beytine. Allah'ım senden dileyelik, şahat edirik sen Allah'san, senden başka ibadetle hak mebud yoktur. Sen teksen, hiç kese mühtaç kalmayan, doğmayıp doğulmayan ve tayi benzer olmayansan. Ya Azim, azametli olan sensen. Ya Halik, yaradan sensen. Bizler her zaman koruman altına al. Ya Mucib, ya Garib. Üç renkli bayrağımız hemşe yükseklere dalgalansın. Sen bizim bu güzel vatanımızı mekür düşmeleri hilelerinden koru. Ey Rabbimiz, üç renkli bayrağımız hemşe yükseklere dalgalansın. Ey Rabbimiz, sen bizim şehitlerimize gönlü gönlü rahmet eyle, dergahında yüksek məqama yetiştir. Vətənimizin keşində duran, isti soyuq bilmədən, vətənimizi koruyan əsker və zabitlerimizi koru. Onlara güc qüvvət ver, sağ salamat ailələrini qovuşdur. Ey Rəbbimiz, sən bizim rəhbərimiz İlham Əliyev cənablarını koru, işlərini müvəffəq eylə, uzun ömürlər bəxş eylə, başını hər zaman uca eylə. Ey Rəbbimiz,
Sən öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz və havadarlar üzərində göstər. Sən bizim ölkəmizi düşmənlərin hilələrindən qoru, ey Rəbbimiz. Ya Afu, bağışlayan, əhv edən, yenə də sənsən. Ya Ghani, ən zəngin, heç nəyə ehtiyacı olmayan, yenə də sənsən. Ya Fəttah, qullar üçün bütün xeyir qapılarını açan, yenə də sənsən. Bütün xeyir qapılarını bu gözəl cümə günündə, son saatlarında bizim ailəmizin üzərinə aç. Ey Rəbbimiz, ya Qadir, sənin qüdrətinlə səndən istəyirik. Ya Quddus, pak olan sənsən. Ya Qarib, bəndlərinə yaxın olan sənsən. Bəndlərinə qarşı lütufkarsan, səxavətlisən. Ey Rəbbimiz, kainatda heç bir şey səni aciz qoya bilməz. Ey möminlərin dostu, sahibi, ey səni zikrələnlərin can yoldaşı, hər şeydən güclü olan, ey kədərli çarəslərin qaçıb sığındığı uca Rəbbimiz, bizə gözəl nemətlər verən sənsən, ey Rəbbimiz, dualarımızı qəbul elə, ruzumuzu bol bərəkətli elə, səndən dünya və axirət nemətlərini istəyirik. Borcu olanların borcuna ödəməyə yardım eylə. Ya Nasir, köməyə ehtiyacı olan hər kəsə yardımcı ol, ey Rəbbimiz. Sən bizim ailəmizi qoru, evladlarımızı qoru, mal dövlətimiz, övradlarımızı çoxalt və bizə bəxş etdilən bərəkətli ilə ömrümüzü sənin itaətinlə keçirməklə uzat, əməllərimizi gözəlləşdir, bizim günahlarımızı bağışla. Allahım, bərəkət, rəhmət, fəzlət, ruzu qapısını üzümüzü aç. Allahım, səndən üz çevirməyən, sabit qalan xoşbəxtli diləyirik. Allahım, bizə yaxşılarını artır, nemətlərini artır, əksitmə. Ey Rəbbimiz, paxıllıqdan, qorxaqlıqdan, pis ömürdən, tüfeyli həyat sürməkdən, qəlif fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Allahım, səndən mərhəmətən layiq olan əməllər sahibi olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etməyi, cənnətə nail olmağı və cəhənnəm atəşindən qurtuluşu diləyirik. Ey Rəbbimiz, sən bizim dünyasını dəyişən valideynlərimizin məkanını cənnət elə, həyatda olan valideynlərimizin ömrünü uzun, xeyli, bərəkətli elə, kiminə istəyirsi varsa, istəyin arzusuna çatdır. Ya məndən, nemətlərini artır bizə, bərəkətli elə. Ey Rəbbimiz, sən bizim övladlarımızı qoru, övladlarımızın dinini, dünyavi işlərini, sağlamlığını, hər şeyini sənə əmanət edirik. Ən gözəl qoruyan sənsən, ey Rəbbimiz. Ey ən gözəl adlara sahib olan, ey Rəbbimiz. Ey tərifə layiq olan tək ilahımız. Ya Məlikül Mülk, hər iki dünyada bizə afiyət ver. Bizləri məhrum olanlardan etmə, ey Rəbbimiz. Günümüzü, gecəmizi xeyirli et, bərəkətli elə, sevincli elə. Və bizləri ağır xəstəliklərdən qoru. Ey Rəbbimiz, sənə dualar etdik bu gözəl cümə günün son saatlarında. Dualarımızı qəbul elə, biz aciz qullarını sevindir. Amin, amin, amin.